Çiçəklərə görə də çox-çox minnətdaram Cabar müəllim. Şöyün xanım, çox sağ olun, təşəkkür edirəm. İlk öncə sizi və xalqımızı salamlayıram. Bu gözəl veriliş üçün Xəzər televiziya işçilərinə bəli, təşəkkür edirəm. Xəzər axşamı verilişi üçün Xəzər heyətinə təşəkkürümüzü bildirək birlikdə. Bəli, təşəkkür edirik. Əslində, Cabar müəllim, bu təbrik hər ikimizə aiddir, hamımıza aiddir. Bu bizim bugün ilk verilişimizdir. Mən təşəkkür etmək istəyirəm sizə və gözəl sənətkarlarımıza, musiqilərimizə təşəkkür edirəm. Belə, Xəzər axşamının... Və sonda deyək ki, hamımız üçün xeyirli, uğurlu olsun. Əlbəttə, düşərli olsun verilişimiz. Bir sözlə, Xəzər axşamının işığı gür yansın. Çox sağ olun, əyləşin Cafar müəllim. Bildiyimiz kimi Ramazan ayındayıq, müqəddəs Ramazan ayında. Bu günlərdə bizim ilk verilişimizdir. Bu verilişimizdə əlbəttə ki, bu gündə çox qürur duyuram, çox sevincliyəm. Əlbəttə, bir az həyəcan da var, bu da məsuliyyətdən irəli gəlir. Bir daha bizə baxan tamaşaçılar, Xəzər axşamının qonaqları, öpürəm sizləri, var olasınız, bizimlə qalın, bizimlə olun. İnanıram ki, verilişimiz çox gözəl keçəcək və bu verilişdən doymayacaqsınız. Və yeri gəlmişkən, gözəl, dəyərli sənətkarlarımızı ürəkdən salamlayıram. Elşad, xoş gördük sizi. Mən xüsusilə sənə təşəkkür etmək istəyirəm ki, bax, bu gözəl musiqiləri, nə deyim, səmimi etiraf eləyəcəm, bir araya yığmaq o qədər də asan olmadı. Veriliş, yəni söz söhbətimiz başlayandan bu verilişin ərsəyə gəlməsində çox əziyyət çəkdin. Yəni, bu rəhbərliyinə görə, hər şeyə görə mən sənə çox minnətdaram. Var olasan, buyur sənə işidək. Çox sağ ol, Könül xanım. Fürsətdən istifadə edib Ramazan ayında bütün Azərbaycan xalqımızı təbrik edirəm. O cümlədən bütün müsəlmanları, oruçdan bacı qardaşlarımızın Allah oruçlarını qəbul eləsin, duaları qəbul olsun. Amin, inşallah.
Sizin verilişimiz uğurlu olsun. Sağ ol. Sizin gönderi hamımızın, bizim. Bəli, bəli. Bizim verilişimiz. Bütün heyata uğurlu olsun bu ilk verilişdir. Ne deyim, verilişimiz həqiqətən çox sevilən uğurlu verilişlerimizden olsun. Buna inanırıq biz. Belə deyirəm, bəlkə vaxtı qonaqlarımızı dəvət etmək vaxtıdır. Bu gecə yum gözləri. Çok sağ olun. Hoş geldin, sefa getirmişsin. Hayırlı olsun. Sağ ol, çok sağ ol. Uğurlu olsun, eşk olsun size, eşk olsun sənətkarlarımıza, var olasınız. Sağ ol, var ol. Tamaşaçılarımıza, ilk qonaq bizik. Bəli, bilirsən ki... İnşallah hayırlı olar, ayağım yüngüldür. Hə, mütləq. Sınmağına baxmayaram, yüngüldür. Allah bir də eləməsin. Yəni, mən belə bir deyim sənə ki, özəl gündə insana o... Məqam var ki, insanın gözü dost axtarır, dostu arzulayırsan. Mən də o baxımdan, yəni dostum olaraq, biz neçə illərdir biz dostuq və dostum olaraq məhz bugün ilk verilişimdə səni görmək istədim. Çox xoşdur, səni görmək istədik. Xeyirli olsun, inanıram elə də olacaq. Hə, yəni, gəl əyləşək, gəl əyləşək. Həqiqətən, yəni... Gələn bir, olmayacaqsa, mən rahat əyləşim. Rahat əyləş, rahat. Bax, özünü evdəki kimi hiss elə. Həqiqətən insan özəl gündə nədənsə dost arzuluyor və mən təkrar sənə təşəkkür edirəm, var olasan. Sələ, çox xoşdur. Bəlkə elə yer gəlmişkən bir mahnı işidək səndən, sonra yenə də söhbətimizi davam eləyərik. Belə, yeni mahnıdır yoxsa? Yox, köhnələrdəndir. Köhnə deyəndə axırıncılardan, axırdan ikinci. Olsun. Gəl sən görsün, rahat olsun dar canın Başqa nəyim var ki, qalıb bir qur canın Hər səni səsləyən duyarım canım dedin İndi də yanımda qalıbdır yar canın Hər səni səsləyən duyarım canım dedin İndi də yanımda qalıbdır yar canın Mənim ömrümə ilk bahar sən gətirmişsən Sən də bunu eşidən inanmaz Bu həsrəti intizar sən gətirmisən Ay mənim həsrətmi çəkdiyim Yolunda gözyaşı tökdüyüm Hər şeyi vaxtında qazandım sandım Bircə sən oldun gecikdiyim Ay mənim həsrətmi çəkdiyim Yolunda gözyaşı tökdüyüm
sen oldun geciktin. Sensiz ötse de iller vurmaz gözyaşı sensiz. Ey gözümü yolda koyan gözler naklım oldu bugün ayrılığın bir yaşı sensiz. Ey gözümü yolda koyan gözler naklım oldu bugün ayrılığın bir yaşı sensiz. Bir de canım delice öttü senle, başladı bu eşk nağılı bitti senle. Ben seni sevdim de ya sevdim bu hayatı. Gittin hayatın tadı da gitti senle. Ay beni mesret mi çektin? Yolunda gözyaşı döktün. Her şeyi vaktinde kazandım sandım. Birce sen oldun geciktin. Ay mesret mi çektin? Yolunda gözyaşı döktün. Sen oldun geciktin. Ay beni mesret mi çektin? Yolunda gözyaşı döktün. Her şeyi vaktinde kazandım sandım. Birce sen oldun geciktin. Ay mesret mi çektin? Yolunda gözyaşı döktün. Her şeyi vaktinde kazandım sandım. Birce sen oldun geciktin. Birce sen oldun geciktin. Ay beni mesret mi çektin? Ay ne güzel. Ay teşekkürler. Hemşe olduğu kimi de fərqli fərqli mahnılar. Güzel, geçen. Bu mahnının sizlere xahiş edirəm. Mənim həsrətini çəkdiyim. Ay mənim həsrətini çəkdiyim. Yolumda gözyaşını tökdüyüm. Sən gözündə. Bəli, bəli. Hər şeyi vaxtımda qazandım sandım. Bircə sən oldun. Sözlər də gözəldir. Musiqi də gözəldir. İfa da gözəldir. Bir daha alqışlar səslənsin. Eşk olsun. Namik, növbəti qonaqlarımız var. Var. Hə, var. Bir az sürpriz qonaqlarımız var. Doğrudan. Gəl bir əyləşək görək, səncə kim ola? Kim ola bilər? Kim ola bilər? Hə, kim ola bilər? Uyğundur, belə. Mən... Hə? İpucu verim. İpucu? İki nəfərdir. Hə? İki nəfərdir, hə? Üç nəfərdir. Ay, artıq ipucu verdim, ediyəsən. Hə? Hə? Bacı deyirlər. Deməyəcəm. İkisi bir adamdır. Demiyəcəm. Onda Gülyaz xanım, Gülyana xanım, üç var. İkisi bir adamdır. İkisi bir adamdır. Deyir, ikisi bir adamdır. Gülyaz xanım, Gülyana xanım. İki bacıdırlar. Ola da bilər. Bəli, olar. Deməli, Namik, qonaqlarımız ifa eləsinlər. Görüm, tap görüm kimdir. Kimdilər, tap görək. Hə, mənim əziz qızlarım, səsiniz gəlsin bir yavaş-yavaş. Bu gecə yum gözlərini, xəyalına gəlim gedim. Darıxıram heç olmasa, bir üzünü görüm gedim. Düz tapmışam da, Gülyaz Gülyana xanım. Alacağım bu candısa, onu sənə verim gedim. Sən rahat öz ömrünü sür, mən de rahat ölüm gedim. Maşallah, maşallah. Alkışlar səslənsin, xoş gəlmişsiniz. Bu mahnıda nə istəyirsiniz? Oh,
Evet. Dedi ha, bəsin necə. Xoş gəldiniz gözəllərim mənim. Təzə mikrofonlar. Aha. Ay nə gözəl. Təşəkkür edirəm. Təbrik edirəm. Sağ olun, sağ olun. Mən xeyirli uğurlu olsun. Təşəkkür edirəm. Düşərli olsun. İnşallah ayağınız düşərli olsun verilişinizə. Amin. Amin. Maşallah. Necə gözəl görünür. Yenə səhniyə. Gəlin, gəlin. Yo, bəs salamlayırıq hər kəsi. Eşidirik, buyurun, buyurun. Qəşəng sizin ürək sözlərinizi eşidək və gözəl bir nəğmə səslənsin. Açığı deyim, tamaşaçılar üçün çox gözəl bir veriliş olacaq bundan i̇nşallah, sonra. Inşallah. Çünki sizi artıq efirlərdə hər gün can görəcəklər. Xeyirli olsun, uğurlu olsun, düşərli olsun. Çox sağ olun, ansamblimizi salamlayırıq. Cabbar müəllim, xoş gördük. Hər gün sizi burada görək. İnşallah. Və gəlişinizə görə də mən təşəkkür edirəm. Bayaq Namiqə söyləyirəm ki, gəlin biraz irəli gələk. Bayaq Namiqə söyləyirəm ki, yəni insanın özəl günündə ancaq özünə yaxın bildiyi, o sevgisi olduğu insanları dəvət etmək istəyirsən, görmək istəyirsən. O baxımdan da biz də sizi görmək istədik. Təşəkkür bir daha edin, xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Belə ayaqlarınız düşərli olsun belişinizə. Hər şey gözəl olsun inşallah. Amin. Bir gözəl mahnı eşidək sizdən. Təşəkkür edirik. Buyurun. Yaralım, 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 sana bakanda gözüm karalır. Yaralım, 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 yapışıktı sana budağım. Yaralım, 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 şirin dilli benim nigarım. Yaralım, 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 sen bal olman darım. DJ Roşka. Günlerin bir günü, ben itirdim özümü. Seninle görüşüp, hiç demedim sözümü. O kadar ben yakın, olmak istedim sana. Elinin istisi, hopsun geçtin elime. Sevgi satılmaz, baba bu parasına. Alıp sığal çekeyim, orasına burasına. Ağlama bakmayacağım gözünün karasına. Göz yaşaksa da yüreğimin orasına burasına. Unutulur geçenleri hiç yadına salma bele. Yıktılar sevgimizi bak bize vurdular tele. Olur olur ne olacak hele çok kuyuda kazılacak. Gel biz bir gün ah yine ben sevirem seni hele. Sen la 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 la. Ay,
gözəl alqışlar səslənsin. Təşəkkürlər. Buyurun, gəlin, eləsin. Seva. Deməli, Seva, sevinç. Düz dedim adını. Gömbul, arıq. Gömbul, siz tərəfdə, arıq, namik tərəfdə. Deməli, bir daha xoş gəlmişsiniz. Çox sağ olun. Təşəkkür edirik. Çox gözəl. Sizə bir sual vermək istəyirəm, içimdən gəldi. Sizdə Seva, sevinç. Sevinç, sevil. Bir türlü gənə bilmədim, yaxırı ki, tanıya bilmədim. Yəni, hansınız çeviksiniz? Bax, məsələn, bu işlərinizdə daha çevik hansınızsınız? Yəni, ümumiyyətlə, belə deyim də, məşhurlaşmağınızda hansınızın daha çox, rolu daha çoxdur? Çevik, mən deyim də, bütün işlərimizin daha çoxunu, qoçağı sevincdir. Məndən olsa bütün gün evdə yatır. İdeyalar filan sevincdən yaranır da. Yox, ideyalar bir yerdə bərabərdir. Amma bu verilişlərdir, sonra fotosesiyalardır. Daha çox sevinç can atır ki, çıxmaq lazımdır, etmək lazımdır, işləmək lazımdır. Məndən olsa yataram. Hə, nə gözəl. Sən mənim adamısan da. Nə gözəl, yəni... Mən sizə alqışlayıram da, oradan çox... İki nəfər olmaq yaxşıdır, biri yatanda, o biri oyadır. Hə, valla, çox əyalar. Yox, biri yatanda, o biri işi görür. İş qalmır da. Sonuncu duetiniz var, deyəsən, tədə. Siz inciməmişsiniz bizdən. Niyə? Son vaxtlar hamı bizdən inciyir Namiq müəllimlə duet oxuduğumuz üçün. Dedim, bəlkə duet ortağınızı oğurlamışsın, deyə. Biraz kıskandım ya, yadına saldırdım. Yadına saldırdım. Yox, yox, yox. Oxuyarsınız, baxaram da, sonra görüm, xoşuma gələcək, gəlməyəcək belə. Biz nə baxsa, oxusaq Gönül xanımla. Yox, mən qısqanmayacağım, çünki mən sevə-sevə izləyirəm, sevə-sevə dinləyirəm. Düz də həmişə deyirəm ki, Namiq, bəlkə o Gönül xanımla illər öncə duet oxum, bəlkə onun tərzində bir şey olsun. Yəni, o tərzin, belə deyim də, davamı gəlməyəcək. Niyə? Çünki o ilk bir dəfə oldu və doğrudan da ömür boyu yaddaşlarımızda qalacaq. Nə qədər axtarsam da tapmayacaq. Məsuliyyət də ondan yaranır ki, növbəti duyeti yazmaq üçün elə yazmalısın ki. Elə siz yazmayın. Qoça musa o qədər olsun. Yox, yazmayın. Məsuliyyətinizə görə çox sağlam. Gördün, qıskanma. Yox, mən indi rahatdır. Əslində, mən bir söz deyim ki, o vaxtı bizim o duyet ərsəyə gələndə o qədər çətin vaxtıdır. Yəni, qəbul eləmək belə çətin idi. Yəni, çox insanlar bir ilk idi deyə belə qəribə gəlirdi ki, necə alınar, nə cür alınar. Əlbəttə ki, mən çox məsuliyyətli idi. Siz tərəfdən daha çox məsuliyyətli idi. Çünki mən zatən orada demək olar ki, meyxana deyirəm. Həddindən artıq, yəni, biraz... Meyxana ilə sintez eləmək filan... Qəbul eləmək biraz çətin idi. O vaxtlar biraz... Cəsarət istəyirik. Hə, cəsarət istəyirik. Deməli, bu təzə çıxıb duyetimiz. Deyəcəm, indi birinci zəfər deyirəm. Bir gün mənə dedilər ki, bəs xəbərim var. Hansısa bir jurnalist Arif müəllimi müsahibə alır. Arif babayı da müsahibə alırmış ki, tələbələriniz haqqında nəsə bir neçə kəlmə, nə deyə bilərsiniz, tələbələriniz çoxdur mu, azdır mu, belə. Elə belə baxıb-baxıb deyib, hə, nə deyim, eyvallah, tələbələrim də son vaxtlar, tələbələrim də son vaxtlar keçib meyxanaya. Yəni, təsəvvür edirsiniz, ay Allah, mən nəsə bir gün, təbii ki, bunu normaldır, bunu müəllimdir, fikirləşir ki, 9 il dərs demişəm, ona elə gəlib ki, mən hər şeyi qoymuşam bir qarağa. Ancaq elə, yəni, bu meyxana işinə də belə deyir, bu janra keçmişəm belə. Başı da deyir də, ha, bak. Bir gün, hə, amma bir gün görüşdük, deyir. Hə, bala, əvvəl belə mühabirəc qərbə gəldi, amma sonra xoşum gəldi, yaxşı idi, qəşəngdi, inanın. Mən də çox istəyir, həmşə xoş sözlərin deyir. Təbii ki, yenilik olanda biraz həzm olunmaq məsələsi var. Şükür ki, peşmançılıq olmadı, hər kəs qəbul elədi. Çox qəbul elədi. Hətta davamını istədilər. Hə, nə gözəl. Mən ilk deyim sizə, bunu deməsəm günah olar. Namiqin ümumiyyətlə ilk uğuru rəvayətdən olub da, Namiq. Belə deyək ki, yəni bu düz gəlsin, birdən görsün, kimə nə sərf eləyir, onu danışır, amma... Sonra papağın gülbalası oldu. Ay, sağ ol. Sonra bizim duet oldu. İndi yaxşı, bax, bunu başa düşdüm. Bizim duetdən sonra, günü bugünə qədər, biz özümüzə ait bir rəvayətdən mi deyim, şehirdən mi deyim, yazmırsan, niyə yazmayırsan? Hə. Valla, rəvayət belədir ki, indi... Əvvəla, mən eləbirəm, hər şeyin bir dövrü var da, bir zamanı var. Rəvayət elədir ki, mən eləbirəm, indi yazsan o qədər uğurlu alınması. Çünki o vaxt elə dövrüdür ki... Sən bir yaz hələ gör alınacaq, alınacaq, bəlkə uğurlu olacaq. Bəlkə bir cızma qara eləyəsən. Ölüyorum. İndi o qədər bəhanələr gətirəcək. Yazaram nə vaxtsa da. Ruçka ver. Ölkədə, hə.
İndi yazı. Ebi yok, epizodik rollarda. Hayır, rövayet yazma. Yok, epizodik rollarda sevalarda kata bilersen. Rövayet yazmak asıl balaca. Ha, bir balaca. Böyle 5-6 misranesi yazabilirim, düzeltebilirim. Bir 10 misranesi. Hadi, aysi, çolmasın da nedense başlıyor. Zıngıl mıngıl ne bileyim. Bir daha ruçka verin, kalem verin. Aysin, deyip ağır ruçka da var, defter de var, verek de var. Sen bizden ruçka iste. Rövayet yazılana kadar belki bir sesiniz gelsin. Ay, çok sağ olun, ay teşekkürler. Ha, ben gördüm xəttim pisdir. Orada hamı bilir de xəttim. Ay, yok, ben de başa düşməyəcəksən, bəli, keç. Müasirlik mövzusu var. Kulaq asın cemaat, bu cür olub hekayet. Budur mənim mətləbim, bir dəfə gəldi təbim. Duyet yazdım bir dənə, dedim partladım yenə. Dedim cabbar məlimə, fürsət düşüb əlimə. Könülnən oxuyar duyet, mənim adımdan təklif et. Sağ olsun könül xanım, dedi ki razıyam canım. Gözəl duyet düzəldi, cavanlıq səhvi gəldi. Bu nə bəladı söylədik, bir yerdə ah eylədik. Oldu dillər əzbəri,
Sesi dolaştı her yeri, şöhret para sayre. Ne oldusa birdenbire, keyif ardı gelmedi. Sebebini hiç kim bilmedi. İndi burada danışırıq, tezesi üçün çalışırıq. Yaxşı mahnı olarsa, ürəyimize dolarsa, böyük məmuniyyətlə yenə çıxarıq duyetlə. Yaranmalıdır təbii ki, cavanlıq səhvi iki. Yaranmalıdır təbii ki, cavanlıq səhvi iki. Seva, sevalar, xainlik eləsəniz ha. Düşmüşük Allah, biz ne kerik keder bize şah. Bizler çaştırdı cavanlık, indi her ikimiz çekil. Bizler çaştırdı cavanlık, indi her ikimiz çekil. Ahın dağlara teşekkürlerim var. Bu güzel piyanoya göre, musiqi aletine göre, akustika musiqi alemi simfoniya piyanolarına teşekkür ederim. Ahmet Recepli küçesi 230. Elimdeki bu güzel libas ise artık 25 yıldır ki faaliyet gösteren, dünyanın her yerinden brand parçaları getirerek ekskluziv giyimler yaradan Chactix gibi tanınan Vekilova moda evine aittir. Ve hanımlara seslenirim buradan ki, necə bir libas istediğinizi bilmirsinizsə, Vekilova Mod Evinə müraciət edin ve hayallarınızdaki libası yaratmağı onlara həval edin. Vekilova Mod Evinə bir daha teşekkür ederim. Var olun, öpürüm sizi.
Ürəyim dayanmadı, yenə gəldim də, dözənmədim. Gördüm, tək qalandıram, çox sağ olun. Yaxşıdır, xoşuma gəldi, qəşəngdir, yaxşıdır, qəşəngdir. Bəyənildi. Qəşəngdir, bayləmsiz. Belə, əziz tamaşaçılar, verilişimizin artıq ikinci hissəsidir. Bir daha hamınızı salamlayıram, xoş gördüyü hər birinizi. Bizə baxın, qaçırmayın, heç yana baxmayın. Bizə əyləşək. Könül xanım, əslində biz oxuyuruq, oxuyuruq. Mən çoxdandır sizlə Cabbar müəllimin duetlərini dinləmirəm. Sevə-sevə hal-hazırda dinləyərdim. Çünki doğrudan da çox darıxmışıq. Cabbar müəllim, bir daha sizi salamlayırıq burada. Maraqlı duetdir, duetlərinizin hamısı çox maraqlıdır, amma birini eşitmək istəyərdik. Cabbar müəllim, bəlkə doğrudan başlayın, biz gedək. Gəzdiyin yerləri çox dolanmışam Eşkinin oduna gizlin yanmışam Eşkinin oduna gizlin yanmışam Artık bahar değil karlı bir kışam Otlanıp yansam da aktarmam Otlanıp yansam da aktarmam Təşəkkür edirəm. Bəlkə davam edək, Seva. Aşk olsun, aşk olsun. Nə gözəlsiz qızlar, bir danəsiz qızlar, nə çiçəksiz qızlar, nə gözəlsiz qızlar. Thank you.
verir. Qəşəng qəşəngimizi alqışlayın. Çox sağ olun. Görürsən, qəşəng qızlara mahnı oxuyuram, qızlar da ifa eləmirlər. Hə. Belə, bir daha oruç tutanların orucunuz qəbul olsun. Amin. Allah dualarınızı qəbul etsin. Canınız sağlam olsun. Süfrəniz ruzulu, bərəkətli olsun mənim əzizlərim. Nə deyim, Allah hər kəsə güc, qüvvət versin. Amin. Belə, və indi keçək əsas məsələyə görək, bax, bu günlərdə nə inirsiniz, nə işlə məşğulsunuz? David Məli. Nə yaradılıq var, qorxuram, heç soruşmağa. Bizə deyin ki, təzə duet hazırlayıram. Mən təzə duet hazırlayıram, inşallah. Elə yeri gəlmişkən, bu yaxınlarda gördüm, Sevdə Yahyayeva sual vermişdi. Namiq müəllimlə duet gəlsin, o gəlməsin. Gəlməyəcək, Allah yoxa basmışdı. O gün danışıldı. Əslində, yaradıcılıq işlərim çoxsu yarımçıq qalıb uzun zamanda. Mən onlarla məşğulam. Biraz da şəxsi işlərim var. Elə Ramazan girəndən onunla məşğulam. İnşallah ki, Ramazanın sonuna qədər bir nəticə əldə edəyərik. Hamda olduğu kimi belə. Siz nəyə məşğulsunuz? Biz də həmişə kimi. Süfrəsi verir. Geri gəlmiş ki, bəli, bu yaxınlarda uşaqlar evindəki balalarımız üçün iftar süfrəsi söz vermişdi. İnşallah gerçəkləşdirəcək. Bugün mənə də yemək verəcəklər, o da savab. İnşallah. Belə, gəlsin, bəlkə sizdən qəşəng bir musiqi ifa edəcək. Namiq müəllim, durun. Sizdən gözəl bir ifa gəlsin. Sizdən dinləyək. Namiqə əziyyət vermir, amma da keçibək. Bəhanələr, gülməsin diyanələr, gülürəm mən gülürəm.
neresi sen? Bilirem ben, bilirem ya. Duymasan sözlerimi, yumuram gözlerimi. Ölürem ben, ölürem ya. Seni o vakti bize bahşeleyen de yaradan, her bir pay getirip etti senin için ermadan. O kadar şirin idin sen dünyaya gelen zaman. Elemiştin bizi heyran papanın gül balası. Elemiştin bizi heyran papanın gül balası. Gez dolan kafe restoran papanın gül balası. Papam elmeyip senin can papanın gül balası. Gez dolan kafe restoran papanın gül balası. Papam elmeyip senin can papanın gül balası. Ben her defa bunu okuyanda bunlar uşaklaşırlar. Çünkü nostalji değil. Ama doğrudan nostalji diye. Bakma sen bizden yaşta çok büyüksen. Ona göre ben uşaklanmadım. Bir damcı. O bir damcı. Oxseydin olmazdı o mahnıda. Günah olardı biz damcı. Bu ne paxıllıq. Bu ne paxıllıq. Kim koyu sevalar koymuyor. Bunların işidir bak. O aslında bir işare idi ki ikinci nostalji de bu olmalıdır. Yani bu böyle deyelim de. Keçiddi. Görürüm, şirinlik eləyir sizə. Bir də şirinlik eləyir. Məndir ki, heç fikrim yoxdur mənim. İkincisini yazmaq. Bir yazsa da sizlə oxuyacaq. Yazacaq. Söz verib. Söz verib yazacaq. Elə şey olar. Yox, bəs mən dostluq, bəs... Ay, Könül xanım, deyəsən nə sizə qismət, nə bizə qismət. Sevdə Yahyəyəvə qismət olacaq. Təzə duyut ortağım. Bunların acıqlandı. Ağılədir. Deyir, ağılədir. Ağılədir. Deyin, sizə qurban olun. Deyin, nə bunu bayaqda? Sevda xanımla çoxdan danışırıq. Yəni, bu mövzularda. O gündə bir yerdə idik, danışdıq, söhbət elədik. Yəni, gəlsə də, yəni, mahnı özü yaranmalıdır, bilirsiniz. Biz bəyəm cavanlıq səhvini oxuyanda nəsə düşünürdük ki, qabağcadan belə bir şey olsun. Və yaxud bizim sonuncu duyetimiz elə avtomatik yarandı. Elə fikirləşirik, yazaq-yazaq. Özü yarandı, oxuduq. Birdən bizə deyirlər ki, bizə sual verirlər ki, maşallah, neçə ildir bir yerdəsiniz, Cabbar müəllimlə? Belə qəribə gəlirik, az qalırlar desinlər ki, niyə? Nəyə görə bir yerdəsiniz? O neçə illərdir? Ürəyimiz partladı. Hə, ürəyimiz partladı. Sən yadıma düşdü, bu sualı sən vermişdin Könül xanıma verilişdə. Baba yadıma düşdü. Yox, heç biz, sizdən mən belə xoşa gəlmək suallar işləmişəm. Yox, valla. Amma inanırsınız, bu bilsiniz niyə qəribə gəlir hal-hazırdakı tamaşaçılara? Çünki onlar gözünü açıblar, artıq efirlərdə görürlər ki, bir həftə bundan qabaq popülər bir duet oxudular, dost duydular, bir evdə çörək kəsdirdilər. Mehribancılar artıq o mehribancılıq bir-birinə düşmə. Mən filan kəsinin haqqında danışmaq istəmirəm, sağ ol. Yəni artıq belə görüblər deyə onlara qəribə gəlir. Yəni geri gəlmişkən elə... Nə əcəb dalaşmı olur? Hə, mənə də qəribə gəlir. Kişdə illərdir artıq bərabərsiz. Təbii ki, arada olur stiçkalar hər əniz fikri var, təbii ki, bu sizin profesionallığınızı da göstəricisidir. Niyə? Çünki siz artıq neçə illərdir bərabərsiz deyə. Artıq Cabbar müəllim də sizin kaprizlərinizdən xəbərdardır. Siz də Cabbar müəllimin. İstər istəməz bilirsiniz nəyi necə etmək lazımdır ki, arada problem yaranmasın. Belə, Allah sizi qorusun. Çox sağ olun. Minnətdaram. Bizim bir maraqlı da bir verilişimizdə bir rubrikamız var. Orada tort görürəm, mən onu niyə gətirmək istəyirəm? Tort oxşuyur o. Nədir o? Doğrudan tortdur. Yazısı da var üstündə. Kimdən gəlib acaba? Şey oldu, görək. Bax, gör, kimdən gəlib o. Aa, Könül xan, mən bilirəm, nəvəmizdən gəlib. Ay, canım mamam. İlk proqram günün uğurlu, düşərli olsun. Ləman, Dəniz, vay, siz məni niyə ağladırsınız axı? Ay, ay Allah, nə bilinməz. Könül xanım, nəvə artıq var, o hissləri bilirsiniz. Mənim anama hər zaman sual verirlər, nəvə şirində yoxsa bala? Hər ikisi deməyində, çünki arada fərq olmalıdır. Nəvə. Ay! Canım. Mənim Dənizim, Ləmanım, qızım çox sağ ol bu diqqətinə görə.
nə bilim, hər kəsə arzu edirəm belə bütün analara, valideynlərə sevinç gözyaşları olsun. Amin. Bütün evlatları Allah qorusun. Bax, qızlar belədir də. Bax, qızlar belədir. Sonra bak, gördün, da deyirlər ki, amma belə. Amma yenə də analar nə eləyir? Oğulları seçir. Hə. Bax, görürsünüz, hardadır oğlunuz? Yenə də, vallahi bilmirəm hardadır. Gördünüz, amma tortu göndərən kim? Qız. Yenə də qız. Yenə də qız. Öpürəm, bütün Allah evlatları qorusun, balaları Amin. Qorusun. Mənim dənizim də onların içində. Ləmanım, öpürəm səni, qızım. Çox sağ ol, var olasan. Mamanın ürəyi. Belə, nə qədər ki ağlamamışam, bəlkə durub bir mahnı oxuyasınız qızlar. Sevə, ururum, bir qəşəng bir ifa gəlsin sizdən. Yalandır her şeyin inan Ama sen deme Vurduğum hayal Evvelinden yalan Senli dünyamın Yokmuş anlamı Söyle çaresi var mı? Ama ben her an Sevdim her zaman İndi sensiz olar mı? Acıyla yaşar mı?
Ay çok sağ olun. Qəşəng. Bəh, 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 bəh. Təşəkkür. Pozanı gördün. Gördün pozanı. Sağ olun da valla. Ay, pota balerinalar. Mahnı kimin musiqisi? Musiqisi sözləri Nurlan Təhməzli. Salamlayıram. Biz də salamlayırıq. Biraz səhlində problemləri var. Allah şəfasını versin, tezliklə ayağa qalxsın. İnşallah, Allah qorusun. Səhlə sənə üçün çox darıxıb. Yeri gəlmişkən, Nurlan, mən səni çox istəyirəm. Allah sənə can sağlığı versin. İnşallah tezliklə hər şey qaydasına düşər. Yadıma düşdü nələrsə. Mən deməli... Deyəsən, mahnı söz verir. Söz verib nədir? Mahnı oxuyacam. Özü mahnı siz oxunusunuz. Valla, deməyəcəkdim, dedim. Çox sevirəm də o mahnını. Hansıdır? Bizdə çünki əksəriyyət... Bunu oxuyacaqsınız, yoxsa hansı oxuyacaqsınız? Mahnıların əksəriyyəti Nurlan Təhməzli bəstəliyib deyə çoxdur. Sevirəm dünyada da, o mənim can yarım. Onsuz yaşamada qorxuram Allahım. Tək səsəllimdir mənim, mən dəyərli varım. Alma onu məndən qorxuram. Xanım, mən əslində o qədər sevə-sevə istəyərəm ki, sizin ifanızda bu bəstəni dinləyim. Tam səmimi deyirəm. Çünki bu yaxınlarda, səhv etmirəmsə, Ramalın repertuarına müraciət etmişdiniz. Yəni, təyyarədə ən azı bir 100 dəfə dinlədim. Həqiqətən, mən Nurlanın bəstələrini də özünü çox istəyirəm. Yəni, çox qulaq asıram. Onun bir-iki mahnıları var ki, görürəm ki, ruhan yaxınlıq var, doğmalıq var. Çox sağ olun, qızlar. Yəni, çox xoş oldu. Elə yerinə düşdü bu mahnı. Ümumiyyətlə, zarafat bir yana mən sizə deyəcəkdim. Xəbər eləyəcəkdim bu mahnı barədə. Yaxşı, yox, deməsə də olar təbii ki. Çünki bizim üçün böyük bir şərəfdir. Bilirəm ki, ən azı mənə yox deməyəcəkdiniz. Ooo, nə deməkdir? Sələ studiya sevinə-sevinə atdan-atdana gəlib orada videoda çəkirəm ki, gördünüz. Təşəkkür edirəm. Çox sağ olun. Yenə orada nəsə gəlir. Bu dəfə tort deyil. Nədirsə, orada qaranlıqda siz görürsünüz. Amma maraqlı hədiyə oxşuyur. Bəh, bəh, bəh.
Bəli, bu nədir? Sevan, bu kimin qızıl əlizidir? Bu qızıl əl mənimdir. Mən artıq əlimin izi var burada. Belədir də, dünya ulduzlarının yəni, əl izləri olur. Biz onu sevə-sevə istəyirik ki, silinməz olaraq, yaddaşda qalsın, xatirə olaraq istəyərdik ki, sizin çok də əl izlərinizi götürək, xatirə qalsın. Ə? Artıq çapan əlimsin, sən də var eləmək. Mənə qarşı təhlükə yaranır. İstifadə edirlər əlimlərindən. Biz bunu saxlayacaq. İnşallah, zamanı bəs gələndə... Bəs bizimkilər kimdə qalacaq? Zamanı gələndə sizə... Təqdim eləyəcək, amma baxacaq da baxa qiymətə pul. Görək, əlimizin razmeri gəlib yoxsa yox. Gözəl bir şeydir, gözəl xatirədir. Gətirin, zəhmət olmasa. Geçən bir şeydir, ha. Nə gözəldir bu. Geçən bir şeydir. Bəli, səsiniz gəlsin, Loğman, Gülnare. Təşəkkür edirik, çox sağ olun. Təşəkkür edirəm. Bəli, tamaşaçılarla sağollaşıram. Sonda əlbəttə ki, canlı ifamız olacaq. Sağ olun, salamat qalın. Sabaha qədər öpürəm sizi. Xəzər axşamında görüşənə dək. Sevda mənə cürmə qatarsa, onu bağışlamaq olar mı?
eser kalmayıp sevgi bağımda. Senin gelişinle sarardı gitti. Gören soruşur ki hani o güzelliği. Heyrem giden de yaram gitti. Bir eser kalmayıp sevgi bağımda. Senin gelişinle sarardı gitti. Gören soruşur ki hani o güzelliği. Heyrem giden de yaram gitti. Gözlerim seni gezir handasan, belki benimkini intizardasan. Gözlerim sizi gezir handasan, belki benimkini intizardasan. Baş verir kaç eledir macize. Kuşlarım danışar derdim. Yeter ki biz dayanalım göz gözle. Baş vere kaç elenim öz yüze. Melek yemin seninle öz yüze. Kuşlarım danışar derdim. Yeter ki biz dayanalım göz gözle. Yeter ki biz dayanalım.